Salamlayıram sizi dostlar. Bugünləri görsüz iki kukla var mənim yanımda. Niyə qoymuşam bu kuklara? Çünki mən sizə bir real misal çəkmək istəyirəm. Amma bu kuklaların köməyi ilə dostlar. Həmişə bilirsiniz ki, mən ümumiyyətlə dil öyrənməsi olsun, bir digər bacarıqların əldə edilməsi olsun, həmişə mən səbrə çox böyük önəm verən insanım. Səbir və davamlılıq. Niyə görə? Niyə görə? Çünki My Mentor səhifəsində görürsünüz dostlar, mən sizə artıq onlarla kitab xülasələri vermişəm. Biznes, marketing, psixologiya və onların hər birini yazan insan çox məşhur insanlardır artıq. Və fikir verirsinizsə, fərq etmir mövzu nədən geçsin, hamısını birləşdirən bir dənə cəhət var ki, onlar deyirlər ki, uğur qazanmaq istəyirsənsə, səbirli olacaqsan və davamlı olacaqsan. Mən istəyirəm sizə, düzdür, bu cür misallar çox olub mənim müəllimlik fəaliyyətimdə və onlardan birini seçim və real insanların adlarını sizə təqdim edim və necə başladılar, necə bitirdilər və hal-hazırda hardadılar, o barədə deyim. Xatırlarım ki, 2018-ci ildə, bundan 2 il öncə, yenə deyirəm, bu misalları mən indi də görürəm, amma real bir misal verim sizə. Mənim yanıma iki xanım gəlirdi və onlar dost duydular. Onlardan birinin adı Lalə idi. Digərinin adı isə Nüşabə idi. Bu dostlar təbii ki, ilk dəfə kursa müraciət eləyəndə düşünürdülər ki, yəni gələcəklər, 3 aydan sonra danışacaqlar ingilis dilində, 6 aydan sonra IELTS alacaqlar falan filan. Amma mən onlara ilk dərsdən başa saldım ki, mən o sistemdən keçmirəm. Mənə görə dil öyrənməsi zaman alır təbii olaraq və mən sizə filan şeyləri filan vaxta qədər vəd verə bilərəm. Bundan artığını eləyə bilmərəm. Və təbii ki, onlar razılaşdırar və biz dərslərimizə başladıq. Amma mən nə gördüm? Gördüm ki, Lalənin, necə deyərləri, dil götürmə qabiliyyəti ki var, bəzən zəif, bəzən güclü olur. Bu doğru dərsində, həqiqətən də bəzi insanlarda biraz daha sürətli olur bu proses. Amma Lalədə zəif idi. Lalə, məsələn, bir dinləməni verirdimsə, onu təkrar-təkrar bəlkə 20 dəfə edirdi ki, bir dəqiqəlik dinləməni artıq çıxıb rahat şəkildə danışa bilsin. Amma Nüşabə o mənada çox fərqlənirdi. Hətta o qədər fərqlənirdi ki, mən belə təəccüb edirdim ki, mən o sürətdən başa düşməmişdim öyrənərkən. Yəni, çox güclü idi yəni. Və hətta bəzi hallarda Lalə həvəsdən düşürdü buna görə ki, məni də alınır falan. Mən Laləyə dedim ki, bax, yəni, əslində düzdür, Nüşabə ola bilər ki, sürətli öyrənsin və bu ilkin başlanğıcdan onun üçün bir bonus kimi görünə bilər. Amma mən həmişə ona inanıram ki, eybi yox, yəni istedadın bir qədər zəif olsun, amma davamlı üzərində işləyərsənsə, bu sənə nəinki ingilis dilini öyrənəcək, həmçinin də ingilis dili ilə bərabər çox güclü disiplin və vərdişlər yaradacaq. Hansı ki, o iki bacarıq sənə növbəti həyatının digər sahələrində, kariyeranda, peşəkar həyatında da çox böyük faydalar verəcək. Və belə də oldu əslində. Və dərslərimizə davam edirik, dostlar. Üçüncü ay idi artıq, mən xatırlayıram, harada dekabrın ortasından sonra iki xanım da mənə yaxınlaşdı, dedi ki, bizim imtihanlarımız gəlir, Ruxan müəllim, semestr imtihanı, biz ara vermək istəyirik dərsə bir müddət. Və mənim də bu söz heç xoşuma gəlmir, çünki mən də tələb olmuşam, mənim də semestr imtihanlarım gəlir, amma mən başladığım işə heç vaxt semestr imtihanı gəlir deyə ara verməmişəm. Bu, əslində, lazımsız bir şeydir. Siz buna inandırıblar illər ki, yəni, semestr imtihanı gələndə insan işin gücünü atmalıdır. Zatən semestr imtihanında da çox da böyük bir şeylər oxumurlar zatən. Yəni, ancaq imtihanlar imtihanadır bizim əkçilər tərəblər. Və mən bu xanımlara dedim ki, yox, əgər çıxacaqsınızsa, geri qaydanda mən sizi götürməyəcəm. Çünki bunun sizin imtihanlarınızda heç bir aidiyyəti yoxdur. Hə, tamam, dərs yükümüzü biraz azaldarıq, bir gün, üç günə gördüyünüz işi 6 günə görərsiniz, burada problem yoxdur, başa düşürəm siz, amma buraxmaq söhbəti ola bilməz. İki xanım məndən razılaşdı bir şəkildə və biz dərslərimizə davam edəndə, amma mən gördüm ki, artıq Nüşabədə biraz narazıçılıqlar var. Artıq başladı da bir dəfə dərsə hazırsız gəlməyə, bir dəfə yarımçıq hazırlıq, bir dəfə əsəbi şəkildə gəlməyə filan. Amma Lalədə çox da bir dəyişiklik yox idi. Niyə görə bu baş verirdi? Mən sizə deyim. Çünki Nüşabə həmişə hər bir şeyi bir neçə dəfə etməyə öyrəşdiyinə görə, artıq imtihanlar üstünə gəldiyinə görə və vaxtı olmadığına görə eyni uğuru əldə edə bilmirdi və əsəbləşirdi. Lalə isə zatən öyrəşmişdi əziyyət çəkməyə. Onsuz da çox məşğul olurdu və onun həyatında əslə çox da bir şey dəyişmədi. Və mən gördüm ki, artıq Nüşabə başladı dərs bıraxmağa. Bir dəfə, iki dəfə, üç dəfə ondan sonra ümumiyyətdə gəlmədi. Və mən Lalədən də soruşanlar, təbii ki, onlar rəfiqə idilər. Lalə deyir ki, Orxan mənim gələcək filan. Okey. Mən dedim ki, Lalə, sən də bıraxacaqsansa, bax, yəni bu qədər çəkdiyin əziyyətə heyfin gəlsin. Bu imtihanlar bitəcək.
3 gün, 5 gün sonra. Amma davamlı şəkildə işləsən, nə yaxşı ki, bıraxmadım deyəcəksin. Və imtihanlar təbii ki, bitdi, ailə dərslərə davam edirdi. Və mən xatırlayıram, fevralın artıq ortaları idi, müşahibə artıq gəlmirdi təbii ki. Lalə mənə bir şey dedi. Dedi ki, Orxan müəllim, artıq 6 aya yaxın vaxt keçib, mən ingilis dilini bir gün işləməyəndə çox qəribə oluram. Yəni, artıq ingilis dilsiz öz həyatımı təsəvvür edə bilmirəm. Və mən buna artıq dərs kimi də yaxınlaşmıram. Sizin dərslərə də sadəcə olaraq, yəni, gəldim, danışdım, çıxdım, getdim şəkildə baxmıram. İnanın ki, mən artıq nə edirəmsə ingilis edirəm az qal. Mən dedim ki, bax, bunu eşitmək istəyirdim. Bax, budur 6 aya formalaşan vərdiş. Həmişə mənim səhifədə, canlı yayımlarda sizə dediyim məsələ yadınıza gəlir. Deyirəm ki, ilk 3-6 ayda özünüzdən çox da belə dəhşətli gözləntilər qoymayın, dostlar. İlk 3 ay sizin hələ ki o dilə öyrəşmə dövrünüzdür. Vərdişdir. Biz 3 ay ingilis dili öyrənə bilmirik. 3 ay biz vərdişi qazandıq. Vərdişi qazandıq mı? Baxın, Lalə nə deyirdi? Lalənin artıq həyat tərzinə çevirmişdi. Nüşabə isə ilk çətinlikdən qaçdığına görə, mən indi sonraları bilmirəm, öyrəndim, öyrənmədi, amma həmin dövrlərdə artıq sonradan mən xatırlayıram ki, Lalə artıq ingilis dilini bitirdi, bizdən bilirdi, IELTS-a da hazırlaşdı, müəyyən beynəlxalq məktəblərin birində bir müddət işlədi, sonra isə deyəsən xaricə köçdü. Nüşabədən isə xəbərim yox təbii. Yəni, baxın, səbir və davamlılığın gücünü görürsünüz. Yəni, Lalə də hətta inanmırdı ki, imtihan vaxtı müəllim olmaz da, ara verə, sonra. Baxın, bəzən biz həyatda öz gücümüzün fərqində deyirik. Ta ki, o işdən keçib onu bacarana qədər. Keçib bacarandan sonra isə arxaya baxdığımız zaman nə yaxşı ki, mən səbirli oldum deyirik, dostlar. Ona görə də qayıdıram çıxışımın başına. Dil öyrənilməsində metod qədər əhəmiyyətli olan həmçinin də psixoloji aspektlərdir. Nədir bunlar? Səbir və davamlılıq. Səbir və davamlılıq olarsa, inanın ki, dostlar, necə ki deyir, su, yəni bir damla su bəlkə daşı heç nə etməz. Amma davamlı şəkildə isə daşı parçalamaq gücünə belə sahibdir. Bax, insana davamlı işləmək də buna bərabərdir. Və mənim həyatımda yüzlərlə belə misallar vardır. Yüzlərlə belə misallar. Ona görə də istedadınıza arxalanaraq yola çıxmayın. Əksinə, yəni əziyyət çəkməyə razılaşaraq həyata çıxın və görəcəksiniz ki, cəmi bir il yarımdan sonra əvvəllər mən bu dili öyrənərə bilməyərəm dediyim dil artıq sənin həyat tərzə çevriləcək. Bir il yarımdan sonra sən artıq mən bu dili bitirdim mi, bitirdimədim bu sualları verməyəcək. Çünki dilin başlama nöqtəsi var, amma bitmə nöqtəsi yoxdur. Amma elə bir vəzifədə gələcəksən ki, artıq bu dil sənin kariyeranda, şəxsi həyatında və s. çox böyük bir, çox belə gür bir işıq saçacaq. Və istədiyin və qoyduğun hədəflərə də bir tək şəkildə çatacaqsın. Uğurlar arzu edirəm sizə dostlar. Növbəti videolarda görüşənədək. Sağ olun.